Hoş gördük hər birinizi. Mən Nailə Axundova. Bugün sizlərlə MHM-in çox hədlərə vuruqlara ayrılması mövzusunun 6-cı testinin suallarının izahlarını paylaşacağım. Çalışma 1. Belə bir çox həddədən PX-i araşdırmaq üçün gəlin sağdakı ifadəni sol tərəfə keçirək və X-i mütərzənin içinə vuraq. X-i mütərzənin içinə vurduqda olur X üstü 4, çıx 4X kubu, üzərinə gəl 6, o 5X kvadratı ilə də 6-ını da sol tərəfə keçirərəm. Olar x kvadratı üstə gəl. X vurulsun px. Düzdürmü? Və bu 6-lar getdi. Bu ifadədə x kvadratını çıxararam mötərzə xaricinə. X kvadrat çıxılsın 4x. Çıx 5. Bərabərdə x kvadratı üstə gəl x. Vurulsun px. Mötərzənin çini vurğularına ayırsaq sol tərəfi. Onun için elə sağı olduğu kimi bu cür silirəm. Vuruqları ayıram, yekunu ona bərabər eləyərik. X kvadrat vurulsun, x çıx 5, vurulsun, x üstə gəl 1. Baxın, bu x'in birini vuraq birinci mötərziyə, birini ikinci mötərziyə ki, x kvadrat üstə gəl, x orada əldə eləyək. X'in birini birinci mötərziyə vursaq, x kvadrat çıx 5x, birini ikinci mötərziyə vursaq, x kvadrat üstə gəl x. Həmin bu, x kvadratı üstə gəl x'imiz, baxın, budur. Onda belə çıxır ki, Px'imiz x kvadra çıxılsın 5x. Cevabımız C variantı. Çalışma 2. Biri bir çox həddini vuruqları necə ayıracağım? Vuruqları sərbəst həddin içində gizlidir. 12-nin bölənləri. Plus minus 1, plus minus 2, plus minus 3, plus minus 4, plus minus 6, plus minus 12-nin içindən seçəcəm vuruqlarını. Elə birini götürməliyəm ki, mənfilər olmaz. Çünki mənfilər olsa sıfıra getməyəcək. Müsbət qiymətini götürəcəm. Mənfilərdən işləməyəcəm. Çünki mənfilər burada daha ağırlıq təşkil edir. Onda başlayaq birdən. X-in yerinə 1 yazsam, zaten bu sıfıra getməyəcək. X-in yerinə 2 yazsam, 8 çıxılsın. 4 çıx, 18 çıx, 12. Bu da sıfır etməyəcək. X-in yerinə 3 yazsam, bu edəcək 27 çıxılsın, 9 çıx, 18 çıx. Bu da sıfır etməyəcək. Hiç davam eləməyək. X-in yerinə 4 yazsam, bunu götürsəm, 64 çıx, 16 çıx, 36 çıx, 12. Bu 0 edir. Buna görə başlayıram. X plus 4, X minus 4-dən. Bir vurğu X minus 4-dür. Bunu necə ayırırdıq bu cür vurğularına? X minus 4-dən 0-ı yazıram burada. Başdan başlayaraq sərbəst hədlərin, sərbəst həddə qədər. Əmsallarını yazıram. 1, mənfi 1, mənfi 9, mənfi 12. 1-in aşağı hissəsini boş qoyuruq, yendiririk aşağı. 4-ü 1-ə vurub yazıram burada. Topladım 3. 4-ü 3-ə vurub yazıram burada. 12 topladım 3. 4-ü 3-ə vurub yazdım burada. Topladım 0. Burada 0 qaldısa tam bölünmədən söhbət gedir. Onda bu x kvadratını, bu x-in bu sərbəst həddin əmsalı olacaq. X kvadratı üstə gəl 3x, üstə gəl 3. Belə bir cavabımız A variantında. Çalışma 3. Belə bir ifadənin qiymətini hesablamaq üçün hər bir ədəd kvadratlar fərqini tətbiq edərik. 13-ün kvadrat çıx 1-i, 13 çıx 1 vurulsun, 13 üstə gəl 1, 17 çıx 1, 17 üstə gəl 1 çıxılsın, 11-in kvadrat çıx 1-i, 11 çıx 1, 11 üstə gəl 1 və digərində 15 çıx 1 vurulsun, 15 üstə gəl 1 yazarıq. Eyni qaydada məxrəcə 9 çıx 1, 9 üzərinə gəl 1, 13 çıx 1, 13 üzərinə gəl 1 yazarıq. Onu da sürət edir. 12 vurulsun 14, vur 16 vurulsun 18, çıx 10 vurulsun 12, vurulsun 14, vur 16, bölünsün məxrəc 8 vurulsun 10, vurulsun 12, vurulsun 14 bərabərdir. Sürətdə ortaq vuruq kimi 12-ni 14-ü, 16-nı çıxarsam mötərzə xaricinə 18 çıx 10 qalacaq. Məxrəci olduğu kimi 8, 10, 12, 14 yazıram. Baxıram, nağdı bunlar ixtisar gedir. 14-lər gedir, 12-lər gedir. 8-dən 16 gedir, burada bir ikimiz qalır. Bu bərabərdə 2 vur 8, bölünsün 10. 2 ilə də 10 ixtisar gedir. Cavabımız 5-də, 8-də B variantı. Çalışma 4. XY müsbət ədədlər üçün XY hasili 5, kvadratlar cəmi 15-dirsə, kublar cəmini tapın.
Gəlin, kublar cəmi üçün biri bir düsturunu istifadə edək. X üstə gəl, Y-in kubu çıx. 3X, Y vurulsun. X üzərinə gəl, Y. X kvadratı üzərinə gəl, Y kvadratı bərabərdir. X üstə gəl, Y-in mötərzən kənar kvadratı çıx. 2X, Y. Bunu bərabər eləyək 15-ə. Onda X üstə gəl, Y-in kvadratı çıx. 2 vurulsun. Hasil 5-dir. Bərabər 15-dirsə, onda X üstə gəl, Y-in kvadratı 25-dir. Hər iki tərəfdən kök alsam, X, Y cəmimiz 5-dir. Gətir burada yerinə yazsam, 5-in kubu çıx. 3 vur, 5 vur, 5. Yəni, 125. Çıxılsın, 75. Cavab 50-dir. A variantı. Çalışma 5. Aşağıdakı cədvələ görə 5 çox hədlisinin dərəcəsi ilə sərbəst hədlinin cəmini tapın. A-nın dərəcəsi 4. Onda B-nin dərəcəsi X-dirsə. Vurduqda qüvvətlər toplanılır. 4 üstə gəl, X-imiz 12-dirsə. X-imiz olacaq 12 çıx 4, 8-dir. A-nın sərbəst həddi 5-dirsə, onda B-nin sərbəst həddini tapmaq üçün 20-ni 5-ə bölürük. 4-dür. Bizdən də bu ikisinin cəmi soruşulur. 4 üstə gəl, 8. Cavabımız 12-dir. Y variantı. Çalışma 6. X üstü 4 çıx 16. Belə bir vuruqlarına ayrılmışdırsa, A üstə gəl, B üstə gəl, C cəminin kiçik qiymətini tapın. X üstü 4 çıx 16-nı. Kvadratlar fərqi kimi x kvadrat çıx 4, x kvadratı üstə gəl 4 yazarıq. X kvadrat çıx 4-ü də yenidən kvadratlar fərqi kimi x çıx 2, x üstə gəl 2 yazarıq. Vurulsun, x kvadratı üzərinə gəl 4. Diqqət yetirin, baxın, bu ifadə verilmiş x kvadratı üzərinə gəl 4-dürsə, 3c çıxılsın 4-ü, bərabər eləyəcək 2-yə. Onda 3c 6-dırsə, c-miz 2-dir. Amma A ilə B müxtəlif ola bilərlər. Nəyə görə? Baxın, bu ifadə mənfi 2 də ola bilər, 2 də ola bilər. 2 ala baxacaq. Birinci al. Deməli, mənfi A üzərinə gəl. 2-ni mənfi 2-yə bərabər etsək. Mənfi A bərabərdir. Mənfi 4, A bərabər 2 ola bilər. Onda bu ifadəni bərabər eləyəcək 2-yə. 2B çıxılsın 6 bərabər 2-dirsə, 2B bərabərdir 8-dir. B də bərabərdir, 4-dür. Bir alda ola bilər, demək, birinci alı ola bilər. A 2 olsun, B 4 olsun, C 2 olsun. İndi ikinci hal. Ola bilsin ki, həmin bu ifadə mənfa üzərinə gəl, 2 tərsinə 2 olsun. Onda mənfa bərabər 0-dırsa, A bərabərdir 0-a. Onda 2B çıx 6, o mənfa 2 olsun, 2B bərabər 4-dürsə, B də bərabərdə 2 olsun. Onda ikinci halda bu cür ola bilər. C 2-dir, A 0-dır, B 2-dir. Bir halda cəmi eləyir 8, bir halda cəmi eləyir 2, 0, 2-in cəmi. Burada A üstə gəl, B üstə gəl, C 8-dir. Burada A üstə gəl, B üstə gəl, C 4-dür. Bizdən də soruşur kiçik qiymətini tapın. Kiçik qiymət olacaq 4 A variantı. Çalışma 7-dir. Belə bir X kvadrat çıx, X çıx 3-ün 0 qiymətindən cəmi hesablayaq. X-də ifadə edək. X kvadratı, bu X üzərinə gəl 3-dür. İfadədə X kvadratını çıxarıram mötərzə xaricinə. Geriyə qalır. X kvadratı üzərinə gəl, X üzərinə gəl 1. Harada X kvadrat var? Yerinə X üstə gəl 3 yazsaq. Üzərinə gəl, X üzərinə gəl 1. X üstə gəl 3 vurulsun. 2X üstə gəl 4-ü açaq. Bu edir. X, 2x kvadratı üzərinə gəl 4x, üzərinə gəl 6x, üzərinə gəl 12. Yenidən x kvadratın yerinə x üstə gəl 3 yazıram. Üzərinə gəl 10x, üzərinə gəl 12. Bu da 2x üstə gəl 6, üzərinə gəl 10x, üzərinə gəl 12. Bu da eləyir 12x üzərinə gəl 18. Cavabımız A variantı. Çalışma 8. Çox hədlinin vuruqlarından biri x üstə gəl 3 olarsa, n parametri müsbət qiymətini tapın. Bu nə deməkdir? Belə bir ifadənin sıfırlarından biri mənfi 3-dür. Harada x var, yerinə mənfi 3 yazsaq. 2 vur 9, üzərinə gəl 18, çıx m kvadratı bərabərdir 0-a. M kvadratı bərabərdir 36, modul m 6-dırsa,
ya M ədədimiz 6-dır, ya mənfi 6-dır. Bizə deyir, müsbət qiymətini tapın. Cavabımız D variantı 6. Çalışma 9. X çıxı Y ki olarsa, ifadənin qiymətini hesablayın. Gəlin, hər iki tərəfi kuba yüksəldək. Birincinin kubu. Çıx, 3X, Y vurulsun, X çıxı Y. Çıx, Y'in kubu. Bərabərdə 8 desə, X çıxı Y'in yerinə 2 yazsa, X kubu çıx, 6XY. Çıx, Y kubumuz 8 olacaq. C variantı. Çalışma 10. X kvadratı üstə gəl, X üstə gəl 1 sıfır olarsa, X üstə 5 üstə gəl 1 ifadəsinin qiymətini X-də ifadə edin. X üstə 5-i X kvadratın kvadratı vur, X kimi yaza bilərik. X kvadratın yerinə gətirib, mənfi X çıx 1 yazaq. Baxın, X-dən 1-i sağ tərəfə keçirdik. Mənfi X çıx 1-in kvadratı, vur X, üzərinə gəl 1. Mütərzəni açsaq, X kvadratı, üzərinə gəl 2X, üzərinə gəl 1-in. Bir də vurulsun x, üzərinə gəl 1. X kvadratın yerinə yenidən mənfi x çıx 1 yazıram. Üstə gəl x, üzərinə gəl 1. Bir də vur x, bir də üstə gəl 1. Bərabərdə. Mütərzənin üçün sadələşdirsək, bu edir x, vur x plus 1. Yəni x kvadratı üstə gəl 1. Yenidən x kvadratın yerinə mənfi x çıx 1 yazsaq, cavabımız mənfi x-dir. D variantı. Çalışma 11. X mənfi 2 tam 10'da 5'dir. Bunu elə birbaşa çevirirəm. Olarsa, ifadənin qiymətini tapaq. İfadə, fərqin kubunun açılışıdır. Sadəcə bu, birincinin kubudur. Çıx, 3 vur, birincinin kvadratı ilə ikincinin hasilidir. İkincimiz 1'dir. Üzərinə gəl, 3 vur, ikincinin kvadratı ilə birincinin hasilidir. Çıx, ikincinin kubudur. Birincilərə elə bu cür yazdım. İkincinin yerinə elə 1 yazdım. X üstə gəl 3 çıx 1-in mötərzən kənar kubu. Yəni X üstə gəl 2-nin kubu. Bu bərabərdir. X-imiz mənfi 2.5-dir. Üzərinə 2 gəlib kuba yüksəlsək, mənfi 2-də 1-in kubu. Cavabımız mənfi 8-də 1-dir. D variantı. Çalışma 12. Biri bir bərabərlikdən AB hasilini tapın. Gəlin bu ikisini yığaq. X üstü 4 çıx Y kvadratı. Vurulsun x üstü 4, üzərinə gəl y kvadratı. Yenidən kvadratlar fərqi kimi yıxsaq, x üstü 8 çıx y üstü 4. Bu x üstü a kvadrat çıx 2ab, çıx y üstü a çıx 2b-yə bərabərdir. Onda belə çıxır ki, bu 8 a kvadrat çıx 2ab-dir. Həmin bu 4 a çıxılsın 2b-dir. Yəni, a kvadrat çıx 2ab-ni 8-ə. Açılsın 2b-ni 4-ə bərabər eləyəcək. Birinci tənlikdən a-yı çıxarsaq mötərzə xaricinə, açılsın 2b bərabər 8-dirsə, onda açıq 2b-nin yerinə 4 yazsaq, a ədədimiz olacaq 2. İkinci tənlikdə a-nın yerinə 2 yazsaq, 2 çıx 2b, 4-dirsə, 2b mənfi 2-dir, b-də mənfi 1-dir. Bizdən də ab hasili soruşulur. 2 vurulsun mənfi 1, cavabımız mənfi 2-dir. D variantı. Çalışma 13. İfadənin qiymətini tapın. Gəlin, bu mənfi 4-ü çıx 3, çıx 1 kimi göstərək və 3 üstü 12 çıx 1-i kvadratlar fərqi kimi ayıraq. Yəni, 3 üstü 6 çıx 1, vurulsun 3 üstü 6, üzərinə gəl 1. Bu ikisində, yəni mənfi 3 üstü 7 ilə mənfi 3-də, mənfi 3-ü çıxaraq mötərzə xaricinə. 3 üstü 6, üzərinə gəl 1. Məxrəci olduğu kimi saxlayaq. 3 üstü 4, çıx 3-ün kvadratı üstə gəl 1. 3-ün kubu çıxılsın, 2. Bu bərabərdir. Diqqət yetirin, burada da 3 üstü 6 plus 1 var. Burada da 3 üstü 6 plus 1 var. 3 üstü 6 üstə gəl, 1-i çıxaraq mötərzə xaricinə. Geri qalır. 3 üstü 6, çıx 1, çıx 3. Yenə məxrəci olduğu kimi saxlayaq. Çıx 3-ün kvadratı üstə gəl 1. 3-ün kubu çıxılsın, 2. Bərabərdir. Bu eləyir, 3 üstü 6 çıxılsın, 4. Bunu da kvadrata fərqi kimi ayıracaq. Gəlin, 3 üstü 6 üstə gəl 1-i və 3 üstü 6 çıx 4-ü vurqularını ayıraq. Birinci buradan yazaq, 3 üstü 6 üstə gəl 1, 3 üstü 6 çıx 4. Geri qalanını olduğu kimi yazırıq. Çıx 3-ün kvadratı üstə gəl 1, 3-ün kubu çıx 2. Onda sürəti. Birini kublar cəmi, digərini kvadratlar fərqi kimi açaq.
306 plus 1'den 306 3'ün kvadratının kubudu diye. Bunu yazacağım. 3'ün kvadratı üste gel 1 vurulsun 3 üstü 4. Çık 3'ün kvadratı üste gel 1. Digerine 3'ün kubu çık 2. Vur 3'ün kubu üzerine gel 2. Yine məxrəc olduğu kimi saxlayırıq. 3 üstü 4 çıx. 3'ün kvadratı üstə gəl 1. Digəri 3'ün kubu çıx 2. Gəlin, bu ikisini bir ixtisar aparaq. Bu ikisini bir ixtisar aparaq. Geriyə qaldı. 3'ün kvadratı üstə gəl 1 vurulsun. 3'ün kubu üzərinə gəl 2. Biri edir 10, digəri eləyir 29. Cavabımız 290. Y variantı. Çalışma 14. Belə bir bərabərlikdən AB hasilini tapaq. Gəlin yığaq bu ifadəni. Bu edir ilk bu x-i. X üstü 4 çıx 4. X üstü 4 çıx 4. X üstü 4 üstə gəl 4-ə vurduqda. X üstü 8 çıx 16. Yəni onda belə çıxır ki, həmin bu A üstə gəl B 8-dir. Bu A kvadrat çıxılsın B kvadratımız. O da 16-dır. Onda A üstə gəl B bərabərdir 8-ə. A kvadrat çıx B kvadrat da bərabərdir 16-ya. Onda ikinci tənliyi A çıxılsın B. A üzərinə gəl B yazsaq. Bərabərdir 16-ya. A üstə gəl B-nin yerinə 8 yazsaq. A çıx B-imiz olacaq 2. Onda yeni bir tənliklər sistemi. A üstə gəl B 8-dir. A çıxılsın B 2-dir. 2A 10-dursa A 5-dir. A 5-dirsə yerinə yazsaq. 5 plus B 8 isə B ədədimiz də 3-dür. Bizdən də AB hasili soruşulur. 5 vur 3. Cavabımız 15-dir. Çalışma 15. X kvadrat çıxılsın. 3-də 7x çıx. 2 3 ədəsi vuruqlara ayırın. İlk öncə 3-də 1-i çıxararam mötərizə xaricinə. Geriyə qalır 3x kvadratı çıx. 7x çıx 6. 3-də 1-i olduğu kimi saxlayaq. 3-ü aparıb vuraram axıra. Bu olacaq mənfi 18. Hasili mənfi 18, yəni mənfi 7 olan ədədləri araşdırıram. Mənfi 9, müsbət 2. Nəyə aparıb axıra vurmuşdum? Onu yazıram mötərizənin qarşısında. Vuruqları ayırsaq, x çıx 9, x üzərinə gəl 2, amma 3-ə də böləcəm. Bu 3-ü kəsr olan mötərizəyə vuracam. 3-də 1-i saxlayıram, x çıx 3, vurulsun 2x. 3x üzərinə gəl. 3x üzərinə gəl 2. Belə bir cavabımız B variantında. Çalışma 16. Belə bir ifadəni necə vuruqlarına ayıraq? Gəlin birinci mötərizəni açaq. Y x kvadratı çıx y kvadratı çıx x y kvadratı üstə gəl x kvadratı. Birinci ilə üçüncünü, ikinci ilə dördüncünü qruplaşdıraq. İkisində x, y-i çıxarsam mötərizə xaricinə x çıx y. İkinci ilə dördüncüdə x çıx y, x üstə gəl y. Kvadratlar fərqi kimi ayıraq. X çıx y-i çıxarsaq mötərizə xaricinə geriyə qalır. X, y üzərinə gəl x, üzərinə gəl y. Belə bir cavabımız B variantında. Çalışma 17. A kvadratı A üstə gəl 3 olarsa, belə bir ifadənin qiymətini tapın. Gəlin A kvadratını 3 çıxa yazaq. Onda A üstü 4-ü yazaram. A kvadratının kvadratı üzərinə gəl. 2A vurulsun A kvadratı. Üstə gəl 3A kvadratı üzərinə gəl. 2A üstə gəl 1. A kvadratın yerinə 3 çıxanın kvadratı yazıram. 2A vurulsun 3 çıxa. Üzərinə gəl. 3 vurulsun 3 çıxa. Üzərinə gəl. 2A üzərinə gəl 1. Bərabərdir 9 çıx 6A. Üzərinə gəl A kvadratı. Üzərinə gəl 6A çıx 2A kvadratı, üzərinə gəl 9 çıx 3A, üzərinə gəl 2A, üzərinə gəl 1, bərabərdir. Baxaq nə sadələşir? 6A-lar islah olunur, geriyə qalır 9, burada bir 9-umuz, bir 1-imiz var, 19. A kvadrat çıxılsın, 2A kvadrat çıx A kvadratı, bir də çıxılsın, bu ikisi mənfi A verir. Bu ikisində mənfini çıxararam elə mötərizə xaricinə qalır A kvadratı üstə gəl A. Bunu da yerinə 3 yazsam olur 19 çıx 3. Cavabımız 16 A variantı. Çalışma 18.
İfadənin qiymətini tabaq. Gəlin sürəti kublar fərqi kimi ayıraq. 101 çıx 1, vurulsun 101-in kvadratı, üstə gəl 101, üzərinə gəl 1. Məxrəcdə ki, bu 102-nin 101 üstə gəl 1 yazsaq, mütərzəni açsaq 101-in kvadratı, üstə gəl 101, bir də üzərinə gəl 1. Bu ikisi ixtisar gedər, geriə qalar 100 A variantı. Çalışma 19. İfadəni sadələşdirək. X üstə gəl 2Y-in kvadratı. Üstə gəl 2-ni çıxararam mütərcə xaricinə. X üstə gəl 2Y. Vur Y çıx X. Üstə gəl bunu Y çıx X-in mütərcədən kənar kvadratı yazaram ki, düstur kimi formalaşsın. Onda olur X üstə gəl 2Y. Üstə gəl Y çıx X-in mütərcədən kənar kvadrat. Çünki bu A kvadratı üstə gəl 2AB. Üzərinə gəl B kvadratıdır. X-lər islah olunur, geriyə qalır, 3Y-in kvadratı. Bu da edir, 9Y kvadratı, Y variantı. Çalışma 20. AX kubu çıx 2X, X çıx 2 vur, QX olarsa, QX çox ədəsinin əmsalları cəmini tapın. Vuruqlarından birinin X çıx 2 olması, yəni belə bir tənliyin kökünün X bərabər də 2 olmasıdır. Harada x var, yerinə 2 yazıram. Olur 8a, çıx 4 bərabər 0-dırsa, 8a 4-dür, adədimiz 2-də 1-dir. Anın yerinə 2-də 1 yazsam, 2-də 1 x kubu çıxılsın, 2x-dən. İlk öncə 2-də 1-i çıxarsam mütərcə xaricinə, 2-də 1, hətta x-i çıxaraq mütərcə xaricinə, geri qalır x kvadrat çıxılsın 4. 2-də 1 x vurulsun, x çıx 2, vur. X üstə gəl 2, yəni x çıx 2 vurulsun. 2-də 1 x-i x üstə gəl 2-yə vurduqda olur 2-də 1 x kvadratı. Üzərinə gəl x. Baxın, bu x çıx 2, həmin bu x çıx 2-dirsə, onda qx-imiz olacaq 2-də 1 x kvadratı. Üzərinə gəl x. Bizdən də onun əmsalları cəmi soruşulur. Bir əmsalı 2-də 1, digər 1-dir. Cavabımız 1 tam. Onda 5-dir, B variantı. Bununla da biz sizlə MHŞM-in çox ədlərin vuruqlara ayrılması mövzusunun 6-cı testinin suallarını, izahlarını yekunlaşdırdıq. Hələlik bu qədər. Gələn videolarda görüşərik. Sağ olun.